Alimentlərin ödənilməsinə bağlı mövzunu hüquqşünaslarla müzakirə edəndə onlar hər dəfə aliment fondunun yaradılması məsələsini diqqətə çatdırırlar. Dünya təcrübəsinə, praktikasına var, öz effektini verir. İndi bilmirəm, Azərbaycanda olsa bizdə bu sistem necə qurulacaq, amma sizin şəxsi yanaşmanız da mənə maraqlıdır ki, bu fond yaradılsa işimiz yüngülləşər yoxsa yox? Bilirsiniz, bu məsələ ilə bağlı müzakirələr çox olubdur. Təbii ki, bununla bağlı incələnmələr, beynəlxalq təcrübənin öyrənilməsi də təbii ki, Ədliyyə Nazirliyi tərəfindən həyata keçirilib və davamlı olaraq keçirilməkdədir və bu istiqamətdə müəyyən işlərin belə deyək, görülməsi bizim də marağımızdadır. Amma təbii ki, müəyyən resursların ayrılma məsələləri bugünkü gün gündəmdir ki, bu vəsaitlər bəzi dövlətlərdə fərqli-fərqli cəlb etmələrdir, vəsaitdən söhbət gedir. Yəni, bunu yalnız bəzən insanlar düşünürlər ki, bu yalnız dövlət büdcəsi vəsait hesabına həyata keçirilməlidir. Xeyr, bu bəzi dövlətlərdə tamam fərqlidir. Burada biraz bu fond xarakterli daşıyır. Burada belə deyək, müəyyən imkanlı şəxslər, müəyyən imkanlı hüquqi şəxslər, şirkətlər və s. bura ianələr də eləyə bilirlər. Bu formatda ona görə hələ ki, nəsə deməyimiz biraz düzgün olmaz, amma təbii ki, bu düşünülür. Yəni, bu Ədliyyə Nazirliyinin diqqətində olan məqamdır. Gələcəyinə təbii ki, indi olacağı halda hər kəs ictimaiyyət bununla bağlı məlumatlı olacaqdır.